gəncliyi saralıb xəzəl olanda, küləyə çevrilib əsər qadınlar, özü taliyindən gözəl olanda, birinci özündən küsər qadınlar, ömründə bir dəfə xoş gün dadmayıb, gündüzlər gülməyib, gecə yatmayıb, günahkar dillərə gücü çatmayıb, günahsız saçını kəsər qadınlar, tutar əllərindən bir yad aparar, özü ilə tərtəmiz bir ad aparar, sevgisi qəlbində fəryad qoparar bir ömür boyunca, susar qadınlar. Əzəldən acıdı gözün kövsəri, tükənər taqəti, bitməz dərd səri, ən gözəl, ən şirin xatirələri duz tək yarasına basar qadınlar.